hava yolları təqdim edir. Salam, turneydə əsrarəngiz yaxın şərq ölkəsi İsrailə səfər davam edir. Bundan əvvəlki proqramlarda biz 3 dinin müqəddəs şəhəri Qüdsə səyahət etmişdik. 24 saat yatmayan Tel Aviv şəhərini gəzmişdik. Qeysəriyyə və Yaffa kimi şəhərlərlə tanış olmuşduq. İsraildə zamanın sınağından çıxmış, əsrlərin təlatümlərindən duruş gətirmiş qədim şəhərlər çoxdur. Bu proqramımızı da belə şəhərlərdən biri Akko ilə başlayırıq. İsrail yaxın şərqdə yerləşir. 1948-ci ildə Böyük Britaniyadan müstəqillik qazanıb. Şimaldan Livan və Suriya, şərqdən İordaniya və Fələstin, cənubdan Misirlə qonşudur. Ərazisi 22.000 kvadrat kilometr. İnzibati mərkəzi Tel Aviv şəhəridir. Əhalinin sayı 8 milyon nəfər. İsraildə yəhudilər, ərəblər, duruzlar yaşayır. Pul vahidi şekkeldir. 1 şekkel 27 qəpikdir. İsrailin şimalında olan Akka şəhəri balaca və çox gözəl bir şəhərdir. Lakin bu şəhərin tarixi çox keşməkeşlidir. Daim burada bir hakimiyyət o birisini əvəz eləyib. Dinlərin və mədəniyyətlərin mübarizəsi gedib. Arası kəsilməz müharibələr aparılıb. Akko sözünün mənası Yunanlıların fikrincə müalicə etmək, sağaltmaq deməkdir. Yunan əsatirlərinə görə yorulmaq bilməyən Herakl bu torpaqlarda yarasını sağaltmış, müalicəvi otlar tapmışdı. Digər əfsanəyə görə isə indi şəhərin yerləşdiyi ərazidə ümumdünya tufanı zamanı sular dayanmışdı. İbrani dilində Akko buraya qədər deməkdir. Bu versiyalardan hansının düzgün olduğunu yəqin ki, arxeoloq tarixçilər bilər. Alimlər üçün bu şəhər bitməz-tükənməz xəzinə deməkdir. Haranı qazırsan, mütləq tarixi dəyəri olan nəsə tapırsan. Bu şəhərin yaşı 4000 ildən artıqdır. Səlib yürüşləri dövrünün heç bir şəhəri günümüzə Akko qədər toxunulmaz və salamat gəlib çatmayıb. Tarixi abidələrin sayına görə Akko yəqin ki, yalnız Qüdsdən geri qalır. Bu şəhər səlib yürüşləri zamanı özünün çiçəklənmə dövrünü yaşayıb. Arxeoloqlar yerin altında xəçpərəstlərin bütöv bir şəhərini aşkar ediblər. Xaçpərəstlər hər ehtimala qarşı şəhərdən çıxmaq üçün müxtəlif marşrutlar, yollar hazırlamışdılar. Bunun üçün şəhərin altında yüzlərlə tunel qazılmışdı. Maraqlıdır ki, bu tunelləri tam təsadüf nəticəsində 20 il əvvəl santexnika ustaları aşkar ediblər. Tunellərin üstündəki evdə yaşayan ərəb kanalizasiyanın tutulduğunu görüb ustaları çağırır. Onlar da iş görən zaman mürəkkəb sistemli yeraltı yollar aşkar edirlər. Tunellərdən biri qalanı şəhərin o biri başında olan limanla birləşdirir. Öz müasir görkəmini Akko yalnız Osmanlı dövründə əldə etdi. Türk paşası Əl-Cəssar şəhəri yenidən tikməyə başladı. Yeni qala divarları inşa olundu. Karvansaraylar tikildi. Böyük məscid ucaldı. Yeri gəlmişkən Əl-Cəssar Paşa Camiyəsi Əl-Aqsa məscidindən sonra İsrail torpağındakı ən böyük məsciddir. Akko şəhəri Bonapart Napoleonun hücumuna tab gətirib və ona tabe olmayıb. Şəhəri bir müddət mühasirədə saxlayan Napoleon bundan sonra buradan Misirə qayıdıb və Fələstin ərazilərini işğal etmək planlarından vaz keçib. Osmanlı dövründən Akko şəhərində Paşa məscidi, bir də qədim türk hamamı yadigar qalıb, amma indi hamam fəaliyyət göstərmir, bura yalnız muzey kimi işləyir. Hazırda bu şəhər bütünlüklə turistlərin ixtiyarına verilib. Qədim şəhərdə əsasən müsəlman ərəblər yaşayır. İsraildə Azərbaycandan köçmüş mühacirlər var.
onlarla təsadüfən bu qədim şəhərdə də rastlaşırıq. Hə, qardaş, gəmi səyahəti necə idi? Yaxşı idi? Deyirəm, gəmi səyahəti necə idi? Bir onda bir Bakıya, Azərbaycana salam göndərin də. Azərbaycandansınız? Hə, indi burada yaşayırsınız? Hə, çox gözəl. Biz Bakıdan gəlmişik, çəkiliş aparırıq burada. Hə, nə çəkilişidir? İsrail haqqında veriliş hazırlayırıq. İsraildə gəzməyə yerləri var. Hə. Siz neçə ildir buradasınız? Hə, çox, 20 il. Akkonun ən koloritli və səs-küylü yeri ənənəvi şərq bazarıdır. أنت يهودي؟ يهودي؟ أنت يهودي؟ مسلم عرب؟ عرب. أنت العربي. Arabiş. Okay, şükran. Akko şəhərinin bazarında gəzəndə özünü İsraildə yox, ərəb ölkələrindən birində hiss edirsən. Çünki qədim şəhərin əsas sakinlərin əksəriyyəti ərəblərdir və ona görə də bu bazar əsl ərəb koloritini özündə ehtiva etdirir. كيف حالكم؟ זה לא פלאפל, זה כדורי זהב. כדורי זהב עשירים בטעמים. אצל שמסיה במסעדה אוכלים, נהנים. זה לא פלאפל, זה כדורי זהב. Gold ball in English. במצרית, طعמية يلا. זה לא פלאפל, זה כדורי זהב. לא יודע. Bu qardaş deyir ki, onun fəlafilləri adi fəlafil deyil, qızıl parçalardır, ha? Zəhəb, ha? Zəhəb. Zəhəb. Give me one. Give me. Zəhəb. This one, you can taste if you like it. This is gold ball, it's not falafel. זה לא פלאפל, זה כדורי זהב, חבר'ה. כדורי זהב עשירים בטעמים. אצל שמסיה אוכלים, נהנים. לא נהנים, לא משלמים. Güclü reklam çıktı, reklam ustası diye bu, maşallah. Now, arada bir özünü tərbiyə sülgünə. Where you come from? India? Azərbaycan. Azerbaijan. Oh, it's very good. Şükran. طعمية يلا. Very delicious, thank you. هاي Şükran. مش فلافل، هاي طعمية يلا. İsraildəki bir çox restoranların qarşısında xüsusi lövhə quraşdırılıb. Burada bu müəssisənin koşer yeməklər hazırlaması qeyd olunub. Müsəlmanlarda halal yemək olduğu kimi, Yahudilərdə də koşer yeməklər mövcuddur. Yəni onlar da donuz əti yemir. Bundan başqa ət yeməklərini südlə qarışdırmır. Üstündə pulları olmayan balıq yemirlər. Ərəb satıcının bəhbəhlə təriflədiyi fəlafili həm ərəblər sevir, həm də yahudilər. İsraildə bir nömrəli fast food yeməyi fəlafildir. O hətta bütün yaxın şərqdə populyar olan dönəri də qabaqlayır. İlk dəfə bu yemək Misirdə bişirilib. Fəlafil sözü ərəb dilindəki filfil, bibər sözündən yaranıb. Ərəb ölkələrində yaşayan yahudilər İsrailə köçəndə özləri ilə bu yeməyi də gətiriblər. Və indi Amerikalılar üçün hamburger nədirsə, müasir İsraillilər üçün də fəlafil o deməkdir. Fəlafili necə hazırlayırlar? Noxud bütün gecə suda qalır. Sonra 2 saat pişir. Pişmiş noxudda pürə düzəlir. Ona xırda doğranmış cəfəri, soğan, acı biber, qara istiot, kişniş, cövür, qırmızı istiot, duz qatıb soyuducuya qoyulur. Bir gecə qalır. Səhərsə onu yağda qızartmaq olar. Bunu çörəyin arasına qoyurlar və yanına salatlar, müxtəlif göy-göyərti, pomidorlar qatırlar və bax beləçə yemək olur. Amma İsraillər qeyd edir ki, Yahudilər qeyd edir ki, bu ərəb yeməyidir. Bu hər halda İsrail yeməyidir. Kartoşkanı gör necə pişirirlər. İşıqda pişirirlər ha bunlar. Hələ hazır deyil. İsrail turistlər üçün əsl tapıntıdır. Burada istənilən zövqə uyğun istirahət və ekskursiyalar tapmaq olar. İnanclı turistlər müqəddəs yerləri ziyarət edirlər. Müalicə alıb səhhətini düzəltmək istəyənlər Ölü dəniz sahilinə yollanırlar. Yalnız dəniz sahilində istirahət etmək istəyənlər isə Aralıq və Qırmızı dənizin sahillərini seçirlər.
Bildiyiniz kimi biz 2 həftə öncə İsraildə olmuşduq. Bizə göstərilən qonaqpərvərliyə görə sizə təşəkkürümüzü bildiririk. Ümumiyyətlə mənim üçün maraqlıdır. Turizm İsrail üçün nə deməkdir? 1948-ci ildə İsrail dövlətinin yaranmasından sonra turizm bizim üçün çox vacib bir sahədir. Bu, İsrail iqtisadiyyatının bir nömrəli sahəsi deyil, amma çox əhəmiyyətli hissəsidir. Turizm sayəsində çoxlu iş yerləri açılır. Turizm həm də İsrailin gözəl simasının görünməsində böyük rol oynayır. Siz özünüz orada oldunuz, gördünüz, ölkə necə gözəldir, təhlükəsizdir və insanları çox istiqanlı, qonaqpərvərdir. Və İsrail bildiyiniz kimi 3 dinin də mərkəzidir. İsraildə olanda anlayırsan ki, biz bu ölkə barədə yanlış stereotiplərə malikik. Onlardan biri oranın təhlükəli olmasıdır. Əslində isə İsrail kriminal baxımdan ən sakit ölkələrdən biridir. Hətta gecə saatlarında da şəhər küçələrində sərbəst gəzib dolanmaq olur. Təhlükəsizliyə o qədər böyük diqqət verirlər ki, onu sözlə təsəvvür etmək mümkün deyil. Keçən il 3 milyondan çox turist İsraili ziyarət edib. İnsanlar müxtəlif ölkələrdən başqa-başqa təəssüratlarla ayrılırlar. Ölkə var ki, orada güclü kriminal var. Ölkə var, orada xəstəliklər olur. Bizim sizlə söhbət etdiyimiz ərəfədə Roma papası 1. Fransisk İsraili ziyarət edib. Və minlərlə xristiyan müqəddəs torpağa axışır. Bu fakt İsrailin dünya üçün necə mühüm bir nöqtə olduğunu göstərir. Həm dinlər baxımından, həm də tarixi arxeoloji baxımından. Sizin 9 iqliminiz var. Bizdə də buna bənzərdir. Ölkənin şimalında qar görünəndə, cənubunda qırmızı dəniz sahillərində insanlar istirahət edir. Qüdslə yanaşı ölkənin digər nöqtələrində də xristianlar üçün müqəddəs ərazilər var. Qaliley dənizi ətrafındakı ərazilərdə olduğu kimi. Tiberiya gölü, Kineret gölü və ya Qaliley dənizi. Bu şirin su hövzəsi İsrailin suya olan tələbatının 65%-ni ödəyir və dünyanın ən aşağı nöqtəsində yerləşmiş şirin su hövzəsidir. O, dəniz səviyyəsindən 213 metr aşağı səviyyədə yerləşib. İsrailin şimalında Tiveriya bölgəsində dağın başındakı bu yer xristianların çox böyük bir ziyarətgah yeridir. Burada İsa Peyğəmbər öz məşhur dağ moizələrini edir və indi onun yerində bir kilsə durur. İsa Peyğəmbər bu ərazilərdə öz missiyasını yerinə yetirib. Çox fəal olub burada. Bir çox hadisələr baş verib. İsa Peyğəmbər insanları toplayır və çıxış edirmiş. Burada yaxınlıqda İsa'nın ən məşhur həvarisi Pyotr anılır. İsa Məsih insanlara çörək və balıq verir və süfrəsindəki təamlar çoxalmağa başlayır. Ən mühüm yer isə Qalileya dənizidir ki, İsa Peyğəmbər onun üzərində gəzir və ölümündən sonra burada balıqçıların gözünə görünür. Təəssüf ki, bu yerdə çəkiliş aparmağa icazə vermədilər. Bu rahibə içəridə çəkiliş üçün $100 pul istədi. İstədim, İsa Peyğəmbərin məbəddən alverçiləri qovduğunu xatırladım. Dini tikilinin pulla göstərilməsinin günah olduğunu ona xatırladım. Amma sonra fikrimlə daşındım. Xristianlar üçün daha bir ziyarətgah İordan çayındadır. Yahya Peyğəmbər İordan çayında İsa Peyğəmbəri, İsa Məsihi xaç suyuna salıb. Bu barədə məlumat dini kitablarda da var. Amma onu harda edib, bu barədə informasiyaya rast gəlinmir. Ona görə də həm İsraildə, həm də İordaniyada İsa Peyğəmbərin xaç suyuna salınma yeri var. Çünki İordan çayı həm İordaniyada, həm də İsraildən axır. Yardenit İordan çayının Kineret gölündən çıxdığı yerdir. Bura həmçinin xaç suyuna salınma mərkəzidir. İncildə İsa Peyğəmbərin xaç suyuna salınma yeri Vivafara kimi göstərilir. Hesab olunur ki, Vivafara İordan çayının ölü dənizə töküldüyü yerin 4 kilometrliyindəki Qəsr əl-Yahud bölgəsindədir. Lakin həmin yer İordaniya ilə sərhəd bölgəsində yerləşdiyindən ora giriş yalnız bir gün İsa'nın xaç suyuna salınma bayramında mümkün olur. İlin başqa vaxtında xaç suyuna salınma mərasimi burada baş tutur. İsrail hökuməti buranı 1981-ci ildə rəmzi olaraq İsa Peyğəmbərin xaç suyuna salınma yeri kimi seçib. Turne proqramını Türk Hava Yolları təqdim edir.
İsraildə qiymətlər o qədər də ucuz deyil. Məsələn, benzinin 1 litri $2 artıqdır. Restoranda, xidmət sferalarında qiymətlər bahadır, amma ərzağın qiyməti ucuzdur. Vətənpərvərlik ən yuxarı səviyyədədir. Gənclər, hətta bu ölkəyə sonra gəlmişlər belə 3 il orduda xidmət etməyi özlərinə borc bilirlər. Həm oğlanlar, həm də qızlar. Üstündə İsrail bayrağı asılmış maşınlara tez-tez rast gəlirsən. İsrail öz mükəmməl səhiyyə sistemi ilə tanınır. İşləyən vətəndaşın öz sağlamlığı barədə narahat olmasına gərək yoxdur. Tibbi sığorta ən bahalı əməliyyatları və prosedurları da əhatə edir. Bu ölkədə olanda bir şeyə də heyrətlənməyə bilmirsən. Mühacirətdən gəlmiş yəhudilər 60 il ərzində bir çox qonşularının həsəd apara biləcəyi qabaqcıl dövlət yaratmağa müvəffəq olublar. Səhranı yaşıllaşdırıb, su kanalları çəkib, sənayeni inkişaf etdirib, güclü ordu yaradıblar və turizmi inkişaf etdiriblər. İsrailin maraqlı xüsusiyyəti Alman intizamı, qərb həyat tərzi, digər tərəfdən şərqə məxsus səs-küyü və bu koloritli təzadlar İsraillərin həyatının bütün aspektlərində özünü büruzə verir. Yəhudilərin elmi kəşfləri, qabaqcıl texnologiyalara yiyələnmələri barədə əfsanələr dolaşır. Dünyada yaşayan 12 milyonadək yəhudi arasından 184 nəfər Nobel mükafatı laureatı çıxır. Bu elmi texniki ixtiralardan təkcə yəhudilər deyil, bütün dünya istifadə edir. Cins paltarlardan başlamış dodaq pomadası, məsafədən idarə olunan televizor, video maqnitofon, lazer və kardiostimulator və daha nələr. İsrailin sənaye və kənd təsərrüfatı sahəsindəki uğurları isə əsasən kibutslarda əldə olunub. 20-ci əsrdə yəhudilər öz tarixi vətənlərinə qayıdanda ərzaq sarıdan böyük korluq çəkirdilər. Ona görə də onlar kənd təsərrüfatı kommunalarında birləşməyə başladılar və birgə yaşamağa başladılar. Belə kommunalara kibuts deyilirdi, Sovet dövrünün kolxozlarına bir növ bənzəyirdi. Və bu kibutslarda yəhudilərin əmlakları, kənd təsərrüfatı məhsulları, yeməkləri, hətta paltarları da ümumi istifadədə olurdu. Kibuts sözü İbrani dilindən qrup kimi tərcümə olunur. Kibuts hərəkatı 20-ci əsrin ilk illərinə təsadüf etmişdi. Köçənlərin əsas hissəsini təşkil edən gənclər yəhudilərin milli dirçəliş ideyalarından ruhlanıb böyük həvəslə kibuts hərəkatına qoşulurdular. Yeni köçənlər böyük çətinliklərlə qarşılaşırdılar. Ağır iqlim şəraiti, yerli ərəblərin o qədər də xoş olmayan münasibəti, türklərin, daha sonra ingilislərin hərəkata mane olmaları və s. Buna baxmayaraq, artıq keçən əsrin 40-cı illərində kibutslarda 30 minə qədər yəhudi toplanmışdı. Kibuts hərəkatının əsas ideyası kollektiv əmək idi. Burada işdən yayınmaq olmazdı. Kommunada birgə yaşamalıydın. Hamının hüququ eyni idi. Məsuliyyətli və intizamlı olmalıydın. Uşaqları evdə yox, bağçalarda tərbiyə edirdilər. Hər bir kibuts qocaları təmin etməyə borclu idi. Bir çox kibuts üzvləri qızmar günəş altında malyariya xəstəliyinə tutulub ölürdü. Yalnız həmrəy olmaları və işin gözəl təşkili kibutslarda yaşamağa və inkişaf etməyə imkan verdi. O dövrləri bu hərəkatın yaşlı üzvləri daha yaxşı xatırlayır. Mənim 20 yaşım olanda İsrailə gəldim. O vaxtlar vəziyyət çox ağır idi. Sovet ordusu bizi 1945-ci ildə azad etmişdi. Həmin ildə İsrailə gələndə İngilis qoşunları bizim burada yaşamağımıza icazə verməyib, Kiprə sürgün etmişdilər. İsrail dövləti qurulandan sonra bura qayıtdıq. İş yox idi. Hər bir işə hazır idik. Çadırlarda yaşayırdıq. Yeməyə heç nə tapmırdıq. 20 ilə yaxın uşaq evində çalışdım. Sonra kənd təsərrüfatı ilə məşğul oldum. But now she is also working. Mən evdə tək qala bilmirdim. Bura gəlirik, birlikdə yoldaşlıq edirik, işləyirik. Kibutsda qalmağın yaxşı cəhəti odur ki, qocalandan sonra bizə burada baxan var, həkimlər var. German, Latin and Greek, but no English. Also Esperanto. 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 Bu daydayın Hungarian and Romanian. Bu dayday 5 xarici dil bilir, həmçində Esperanto dili. Özünün də 92 yaşı var, amma hələ də işləməkdə davam edir. Kibuts hərəkatının ilk yaradıcılarından, ilk təşəbbüsçülərindən biridir. Bütün ömrü İsrailə qayıdandan sonra kibutsda keçib. Siz hələ də işləyirsiniz? Bunlar hamısı mənim işlərimdir. Kibuts hərəkatı yəhudi əkinçi sinifinin yaradılmasında əvəzsiz rol oynadı. Onlar ölkəni kənd təsərrüfatı məhsulları ilə təmin etməyi bacardılar.
Lakin 80-ci illərdə baş verən iqtisadi böhran kibutsun mənfi tərəflərini də üzə çıxardı. Hər şey kollektiv olduğundan yaşlı insanlara təqaüd, pensiya nəzərdə tutulmamışdı. Ona görə çətin vəziyyətə düşən bəzi kibutslar yaşlıları təmin edə bilmədi. Üstəgəl uşaqları evdən kənarda böyütmə ideyası da bir çox yəhudi anaların ürəyincə deyildi. Nəticədə bəzi kibutslarda parçalanma baş verdi. Buna baxmayaraq 21-ci əsrdə də İsraildə kibutslar fəaliyyət göstərir. Hər belə toplumun üzvlərinin orta sayı 200 nəfərdir. Bəzi kibutslar öz torpaqlarını böyük ticarət mərkəzlərinə icarəyə veriblər. Bəzilərində, məsələn, bu gördüyünüz Maaqan kibutsunun ərazisində Kineret gölü sahilində hotel tikilib. Bununla belə İsrail sənayesinin 10%-ə qədəri, kənd təsərrüfatının isə 40%-i belə kollektiv əmək təşkilatlarının payına düşür. Bu kibutsda 100-ə yaxın insan var. Bəziləri sonradan qoşulublar. Məsələn, camaşırxananı işlədən Freddy Bremwood kimi o kibutsda doğulmasa da könüllü kimi bura gəlib və daha sonra burada yaşamağa başlayıb. Bu camaşırxana kibutsun nəzdindədir. Həm kibuts üzvlərinin paltarlarını yuyur, həm də otellərdən və ərazidəki kiçik qonaq evlərindən camaşırları bura gətirib yuduzdururlar. Bizim kibutsun üzvləri kənd təsərrüfatında çalışırlar. Holand yüksəkliklərində çoxlu ağaclarımız var. Avokado, banan, gilas bağları. İndi kibutslar qarşısında bir problem də yaranıb. Üçüncü nəsil problemi. Bəzi gənclər müasir həyatın gözqamaşdıran effektlərinə aldanıb. Onlar şəhərə köçmək, təhsil almaq və geriyə qayıtmaq istəmirlər. Şəxsi azadlıqlarını bərabərlik və birgə yaşama ideyalarına qurban vermirlər. Mənim 2 uşağım var. Onların hər ikisi universitetdə. İndi böyük şirkətlərdə çalışırlar. İsrailin məşhur kibutsları ilk yarandığı təşkilatlara bənzəmir. İndi hamının öz evi var. İnsanlar maaş, təqaüd alır. Hətta kibutsdan kənarda iş tapdınsa, səni icmadan heç kəs qovmayacaq. İstədiyin vaxt geriyə dönə bilərsən. Bir çox kibuts üzvü də elə belə də edir. Çünki birgə işləyib, birgə yeməyin ayrı ləzzəti var. Xarici siyasətlə maraqlanan prosesləri izləyən insanların hər birinin İsrail dövləti ilə bağlı öz mövqeyi var. Kimsə onun siyasətini bəyənmir, kiməsə bu xoş gəlir. Bu barədə danışmayacağam. Bircə şey deyim ki, münaqişə barədə təsəvvürlərim tam dəyişdi. Əvvəllər mənə elə gəlirdi ki, bu münaqişə o qədər dərinə işləyib. Yahudilərlə ərəblər o qədər bir-birinə düşmən kəsiliblər ki, daha bundan sonra onların birgə yaşaması mümkün deyil. Heç vaxt barışmayacaqlar. Məlum oldu ki, heç də belə deyilmiş. Əlbəttə, 21-ci əsrdə bir xalqın böyük hissəsinin beton hasar və tikanlı məftillər arxasında yaşaması heç də düzgün deyil. Amma bununla belə, bu iki qohum xalq həm ərəblər, həm də yəhudilər birgə işləyir, bir parlamentdə oturur, əməkdaşlıq edə bilirlər və gələcəyə ümidlə baxırlar ki, bəlkə də nə vaxtsa ümumi dil tapa biləcəklər. Tolerantlıq, dini dözümlük nümunəsi kimi isə Azərbaycan modelini qəbul edə bilərlər. Məncə Azərbaycan çox tolerant bir ölkədir. Dini dözümlülük çox vacib bir şeydir. Biz də çalışırıq ki, bu prinsiplərə əməl edək. Dünən mən Bakıda Yahudi bayramlarının birinin qeyd olunması mərasimində idim və orada bir daha şahid oldum ki, Azərbaycanda müxtəlif dinlərin nümayəndələri özlərini necə rahat hiss edir. Və mən deyərdim ki, bu münasibət hətta bizim üçün də model ola bilər. Münaqişənin ən əsas predmetlərindən biri isə Qüds şəhərinin statusudur. Nə yəhudilər, nə də ərəblər Qüdsə bir-birinə güzəştə getməyə razı deyirlər. Hər iki tərəf bu şəhəri öz paytaxtı hesab edir. Bununla belə ərəblər və yəhudilər teatrda birgə işləyə bilirlər. Onların arasında evlənənlər var. Yəhudilər İslam incəsənəti nümunələrini toplayıb qoruyurlar. Bu muzeyi Qüdsdə Yəhudi Sir David Salamonsun qızı Vera Bryce yaradıb. Muzeyin 9 qalereyasında İslam sivilizasiyası incəsənət nümunələri sərgilənir. Əsərlərin hazırlandığı ərazilərin coğrafiyası çox genişdir. İspaniyadan başlamış uzaq Hindistana qədər. Qablar, zərgərlik əşyaları, şüşə, keramika, silahlar, xalçalar. Bu muzey həm də dedektiv filmlərə bənzəyən əhvalatla da məşhurdur. Muzeyin yaradıcısı Vera Bryce atasından qədim saat kolleksiyası qalmışdı. Saatlar da digər sənət əsərləri kimi bu muzeydə qorunurdu. Lakin 1983-cü ilin martında gördüyünüz saat kolleksiyasının yarısı təxminən 100 saat gecə oğurlandı. Oğrular heç bir iz qoymamışdılar. 23 il bu saatlar barədə heç bir məlumat olmadı. Saatlar arasında məşhur saat ustası Avram Louis Brequetin Fransa kraliçası Maria Antoinette üçün hazırladığı saat da vardı. Onun dəyəri 30 milyon avrodan artıqdır.
2006-cı ildə bu saatları tanıyan İsrailli zərgər xaricdən gətirilmiş bir kataloqda bu saatlardan bəzilərinin şəkillərini gördü. Məlum oldu ki, saatları İsrailli bir qadın satmaq istəyir. Zərgər muzeyin direktoruna, o isə polisə zəng elədi. Sən demə bu qadın məşhur İsrailli oğrunun həyat yoldaşıymış. 70-80-ci illərin məşhur Yahudi avtoritetlərindən biri Naaman Diller bu saatları uğurlamış və onları xırda detallara ayıraraq Avropaya aparmışdı. Amma saatlar o qədər məşhur idi ki, onları heç kəs almaq istəmirdi. 3 il xırda hissələrə ayrılmış saatların bərpası getdi. Sən demə oğru onları kiçik hissələrə ayırıb. Bu cürdə satmaq istəyirmiş. Çünki saatlar çox məşhur idi. Nəhayət 100 saatdan 90-ını tam bərpa etmək mümkün oldu. Budur onlar sizin qarşınızdadır. Çox təqdirə layiqdir ki, Yahudi ailəsi İslam incəsənət əsərlərini qoruyub gələcək nəsillərə çatdırır. Bununla bütün bəşəriyyətə xidmət etmiş olur. Və bəlkə də ən böyük İslam abidələri məscidlərlə yanaşı elə bu muzeylərdədir. Çünki bu muzeydə İslam incəsənəti və mədəniyyətinin əvvəlki əsrlərdə necə böyük yüksəliş əldə etməsini görmək olar. Vəssalam, İsraildən bu qədər. Yenə də hardasa görüşərik. Salamat qalın.